Hamersanıza kalmış geldin. Yeni videoda sizin karşınızda. Bu videomuzda bir top 10 kapı gelir. Kim ne kadar top silersa o kadar onun pulunu verir. Size pullarımızı gösterdik burada. Pul yoktu baba. Ben aslında gördüğünüz gibi burada kapılarımızı görürsünüz. Burada çok da kapı yok için yarısını çaktım. Gördüğünüz gibi kim ne kadar silersen. Mesela için kameraman 2 tane silersen bana 20 kapı vermeli. Eğer 20 tane silersen bana 2 maaş vermeli. Ne kadar çok silersen o kadar pul vereceğim. Yani pulsuz pul. Topunuzu bile göndersin gagali. Gördüğünüz gibi topumuz da böyle yani çeliğin de kaka çeliğin pulumu alın gelirim ben de evime. Sağ olun git değil. Abisi. Sağ ol adınız ne oldu? Elif Turgut da adım. Buradan getirdim baktım böyle bir kampanya hazırlamışsın. Böyle böyle pulsuz ama kimisi de geçişte gelsin. Ama sen sattıramıyorsun lan cebimde ne yaparamsın. Öyle miyim ben 10 tane çeliğim böyle ya, çok dinlemeyin. Hava küreğli değil topuzla yani ben oynadığım toptan değil. Çalışarız ha değil. Yani inşallah çok vurmazsınız pulumuzu çok aparmazsınız. Sen çok adamım bırak. Başlayın. Bak ayağımı ne kadar eğileceğim. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17, 17 tane. Emin bizi bankrot edildi kanka biz ne yiyeceğiz? Emin ne yiyeceğiz? 17 tane biz sana ne kadar vermeliyiz? Emin ne kadar vermeliyiz? 1 maat 70 kapı gindi Emin'e. Pul almaya baktım geldim. Yarab pulsuz. Dainez. Birinci mahtımla verin. Gördüğünüz gibi yani dostlar yani hiçbir şey eləmirik. Yani yalanlar yani əmiyə veririk doğrudan. Yani əmiyi tanımırıq da düz əmirik. Əmiyə yani yalan olmasın bu. Çünkü insanlar inanmayacak. Pul yoxdur uşaqlar pul çıxmır. Yani bu sizin bir mahtınız. Yani bir mahtı verirsiniz. Bir maht. 40, 50, 60. Bu da geçmiş kapı. Gördüğünüz gibi pulu aldım geçtim sağ olun. Gördünüz ki dostlar yani böyle oldu. Yok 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 ben böyle eldim yok yok. Yani kurma eləmirik. Yo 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 çok sağ ol abi geldiğin için sağ ol abi. Var mı para kazanma isteyen? Görsen kim isteyecek elinde bura ha? Emiz bankrı saldı Allah 1.70 pulum getdi Allah. Sağ ol abi. Top çelemezsiniz yani pul veririk. Yani çok sağ ol. Top çelemezsiniz yani pul veririk. Yani ondan yaxşı sağ ol. Deli pulum var lan ne diyeyim? Ne diyor Allah hiç kim istemiyor. Dayı yedin dayı yedin. Sağ ol dayı. Top çelenmesi yani 10 tane çeliğe yani bir mahtı verir. Yani çelenmesi bak hocam. Uşak adasındaysın. Ne kadar seçilersin yani şans verecek. Bakın uşağın ayağı çeliyor dostlar. Oh bir tane var geldi hocam 10 kapı hazır. 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, emin edin. 13 lan 1 maht 40 kapı gel. Emin sizin 1 mahtınız. Yok yok emin bizi vermedi yok. 14 onda 1 maht 40 kapı. 30, 40. Buyurun abi. Çok sağ olun size. Sağ olun. Dostlar bankrot olduk Allah kı. Herkes gel çiller. Çoklu youtuberlar ki kurma eləmirəm de. Gel bana pul verin sonra pulunu alın. Bir de elə düşünəsən sonra. Var mı para kazanma isteyen? Əmi gel. Bir de əmiyə deyək. Sağ olun abi. Top çeləməsiniz. Ha dur gel gel buradan. Dostlar insan Şamil gelsin. Şamil TikToker değil. Çoklarınız tanımışsınız. Dence bana tanıyanız kadar. Tanımışsınız ne daha? Tanımışsınız. Ben ne diyeyim Şamil. Baştan. Her tanıyanlar Zahmet olmasa kametlebildi. Şimdi tamam verdi. TikTokları için tamam verdi. Youtuberlar çok Youtuber. Youtuber olan keyfiyyatlı olun. Youtuber olan varlı olun. Şamil ne kadar vurabilirsin? Takriben diyebilirim ki 15 tane. 15 tane var da 15 tane var. Başla Şamil. 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. 11, 12, 13, 14, 15, 17, 18, 19, 20, 21, 22, 22. Oldu 1 maht 20 kapı ya. 1 maht 20 kapı. 1 maht 20 kapı veririm. Bakhtiyar sana aşkındı. Yok hayır. Hadi çıkma pul desin. 1 maht ver basın diye. Yaş 1 maht ver. Ben özden az kamer bize kömeli gelir onun için. Var mı para kazanma isteyen? Deli mi ne bu videoya baksanıza görürsen ne ne kardeşim var size bildirir çekir Azerbaycan youtuberları dokunuz çatıp gelin böyle bildirir çekin de gelin pulunuzu harcayın size gelip giyip içme evde oturarak bazı videolar çekmeyin de karşı ederim sizden Azerbaycan normal videoyu çekin. Ben özlerim ise uşaqlar geldiler bura bu uşağı tanıdılar da bu tanınmış ilkini kim çinemezdir birinci? Birinci bak bir çileyin bir çileyin dana bir sen 10 kapı 3 40 kapı 60 Kim elədi? Kim elədi? Kim elədi? Bir. Bak siz elədi, eləyənlər elmir daha. 1, 2, 3, 4, 5, 5 tane. 2, 10. Elinden pulunu vermek lazım arkadaşım. Yani bir tek de yavaşça bir. Gel sen çile. 2, 10, 2, 10, 2, 10. Yata sağla. Bir kapı versen ha. Manat da kapıyı da. 2, 10. 6. Verme. Bak kutardı abi, akırıncı kutardı. Akırıncı, 2, 10.
2 40 verək də, 2 40. Mənə? Ha, hər kəsə. Yaxşı, 3 manat ver, 3 manat verək. 3 manat verəm, hər kəs bölsün 3 manat. Qaç, qaç, pul dağıldı, Allah ver. Qaç, qaç, pul gəl. Salam qaqa. Salam qaqa. Qaqa, bir dənə çilə 10 qəpik verirəm. Salam qaqa. 10 dənə çilə 1 manat verirəm. Çilə qaqa. Aha. Vay, Cristiano Ronaldo oğlu Yasmin 2 4 4 4 qəpiklər. Bir dənə, bir dənə şan. Bir dənə çilə, bir dənə çilə. Bir dənə çilə, bir dənə çilə, bir dənə çilə. 2 Vay, 3 4 70 qəpik. 70 qəpik. 70 qəpik. Yol pulu çıxartdı. Yol pulu nə savaşdırırsan bu iş anında? Yəni indi qəpiklə pulum qurtardı. Allah xahiş edirəm sizə. Video izin like atın sizdə. Sizə dostlar pul like at nə bu yer? Evə gəldim ağlayacağam amma fikir eləməsəydim valla. Nə qədər verməliydim? 20 30 40 50 60 70. Gəl bura. Bax görsək izləyəcək vaxt mən bunu verəm. Köynə baxdım. Düzdür dostlar, düzdür. Ben sizə bunu da verdim. Sağ ol bura. Yeah, cəb yayım. Oo. Boşdu məni burada. İnsə başqa kim varsa gəlsin. Polisiyan var. Gəlin, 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 gəlin. Necə? Nə var, nə yox? Nə qədər çilə biləsin ki, müəllim? Bəli. 50 dənə. 50 dənə? O qədər pulum var. 50 dənə sənə görə eləyəcəm. Yəni gedərəm. 50 dənə? Sən 10 dənə elə. Dedi və bir dənə elədi. Ürəyinə gəlsə elədi, mən deyəm. İnşallah şansın olmaz. İnşallah şansın olmaz. Başla qaqa. 1 2 3 4 5 6 7 İlki yol pulu yoxdur. Nə qədər elədi? Saymadım. 20 dənə çıxdı. 25 saat eləmişəm də. 20 elədi. Mən 30 dənə, 3 dənə, 23. Hə, 23 dənə çıxıb olsam, sənə biz indi pulu verək. Ən pis videonun ən pis yeridir bura pul vermək. Allah qız. Öpürəm bura səni. Daha nə qəpiklər vermirəm də qalsın da. Öpürəm səni. Qəpiklər vermək istəmişəm 3 manatdır. Problem yoxdur ya. Videoda ən çox çıxıram mən oldum. Hər şey kimi birinciliyim. Bu elədir. Videoda ən çox 3 manat alıyorlar. 2-3 manat aldı o. Uşaqlar 2 manat sizdə. Uşaqlar indi 5-10 nəfər elədilər də. Ən çox mən istədim də. 5-10 nəfər elədi, tamam olsun. Bravo, bravo. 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 Kanalının keyfiyyəti budur. Desanur. Bax, keyfiyyət arada biz orada belədir. Bəli dostlar, videomuzun sonuna gəldik. Gördüyünüz kimi topu çillədilər və məni də bankrot elədilər. Həqiqətən ha. Nə qədər 10 manatdan gəlmişdi, yəni pulumuzun çoxu getdi də. Çoxu deyəndə 28 manat getdi. Mən də sizə belə videolar çəkirəm ki, sizi əyləndirim və keyfiyyətli Azərbaycan YouTube-u keyfiyyətli videolar görsün. Videonu like etmək, kanala abunə olmaq, əsl və əsl yadınızdan çıxartmayın. Belə videolar davam gəlmək üçün kanala abunə olun. Uşaqların da Instagram səhifəsi aşağıda var. Çünki onlar da mənim qədər əziyyət verdi. Məndən çox əziyyət verdilər. Mən sadəcə burada pul paylayanda onlar isə kamera arxasında kameranı çəkirdilər. Mən Azərbaycan nəyəm? Orkun işitmə yoxsa Delimineyi? Delimineyi. Bu videoyla ilə Delimineyi oldum. Delimineyi, burdan sana salamlar olsun qaqa. Öpürəm səni burdan da. Azərbaycan youtuberləri, gəlin, siz də belə çəkin. Bakı kim yaxşı çəkir onda. Sağ olun dostlar.